Mövzumuz paraqraf 8 Microsoft Windows 10 və paraqraf 8.1 Windows ailəsi və Windows 10 haqqında ümumi məlumatlar. Bu hissədə nəzəri məlumatlardır. Mən sürətli şəkildə bunların üstündən keçəcəm. Amma ə, vacib bir də məsələni qeyd eləyim. Mən düzdür, bu dərsin videosunu yazıram, amma siz daha çox burada məntiqi olan şeyləri izah etməyə çalışacağam. Bəzi kompüterdən praktiki nələr isə göstərəcəm sizə siz daha çox bu mövzunun yanında olan QR kodlardan istifadə eləyin. Məsələn belə bir şey deyim, Aero interface-i Zoom ilə ekran paylaşımı edəndə tam şəkildə işləmir. Məsəl üçün mən burada olan xüsusiyyətləri sizə göstərməyə çalışsam belə tam şəkildə göstərə bilməyəcəm. Ona görə də dərsinin videosuna baxmaqdansa burada QR kodlardan istifadə edib baxsanız daha səmərəli olacaq. Onu da nəzərə alın, əzədə saxlayın və tək videolarla kifayətlənməyin. Məsəl üçün burada ə e, qısa yollar və s. var. Hansı komandanın hansı qısa yol həyatı keçirir, əvəz edir və s. kimi şeylər də var. Bax, onu da nəzərə almaq lazımdır ki, ə, kitabda onlar da qeyd olunub, onlara da baxmaq lazımdır. Əgər praktiki olub daha yaxşıdırsa, saxlaya bilirsənsə, praktika da eləmək lazımdır. Nə isə Microsoft firması tərəfindən istehsal olunan fərdi kompüterlər üçün istehsal olunan məşhur əməliyyat sistemləri Windows ailəsi adlanır və Windows ailəsini Microsoft firması 1995-ci ildən etibarən istehsal e, e, edir. Windows adlı ilk müstəqil əməliyyat sistemi Windows 95 idi və daha əvvəl Microsoft firması MS-DOS əməliyyat sistemini istehsal edirdi. Bunlar haqqında bizim əvvəlcədən məlumatımız var. Növbəti abzasda Gördüyünüz bu hissədə Microsoft firmasının istehsal etdiyi müxtəlif əməliyyat sistemlərinin adları verilib və 2015-ci ildə Microsoft firması Windows 10 əməliyyat sistemini təqdim edib və əlavə məlumat kimi hər ehtimala qarşıya da saxlayaq ki, bu il 2021-ci ildə artıq Microsoft firması Windows 11 əməliyyat sisteminin tanıtımını eləyib və hazırda artıq Windows 11-dən istifadə etmək mümkün olur. Bu da belə. Və aşağı tərəfdə iş masasının şəkli var. Windows 10 və daha əvvəlki əməliyyat sistemlərini də açanda, yəni bu əməliyyat sistemləri olan kompüteri işə salanda, bizi rəboti stol, iş masası, desktop qarşılayır və desktopda bir çox obyektləri, ikonları görürük biz. Windows əməliyyat sisteminin özünün müxtəlif versiyaları mövcuddur. Siz öz kompüterinizdə də Disk PC qovluğuna daxil olsaz və bundan sonra bax bu pəncərədə boş yerdə amma nəyisə üstündə yox. Mansun sağ düyməsini vurub açılan pəncərədən də properties komandasını icra etsəniz, Windows əməliyyat sisteminizin versiyası sizin üçün görünəcək. Windows 10 Pro. Fərdi kompüterlərdən ötrü Pro daha yaxşı sayılan bir versiyadır. Amma Pro-dan başqa kitabdan da gördüyünüz kimi başqa versiyalar da mövcuddur. Windows 10 Home bu ən zəif başlanğıc versiyadır. Pro Pro for workstation workstation of office computerlərinin verilən addır. Yəni şirkətlər üçün, xüsusən dizayn və sair sahəsində işləyən şirkətlər üçün daha məqsədə uyğun, yəni ağır proqramlarla işləmək üçün nəzərdə tutulmuş məqsədə uyğun bir ə, versiyadır. Pro education və education təhsil sahələri üçün nəzərdə tutulub. Burada təhsilə bağlı xüsusi imkanlar əlavə olunub və ə, Pro daha üst versiya sayılır. Enterprise isə IT əsaslı versiyadır, sistemlərin işləmək, şəbəkələri və s. idarə etmək üçün nəzərdə tutulmuş versiyadır. Əslində bu adlara baxsasınız yaxşı olar, amma tam olaraq yəni qarşısında əzbərləmə səzdə məndə problem çıxmaz. Yenə də Home ən zəif versiyadır və Education, Workstation zətdi bunları görsəz yəqin ki, vəziyyətdən çıxa bilərsiz, belə düşünürəm. Windows 10 əməliyyat sisteminin müəyyən yenilikləri də ə mövcuddur. Belə ki, Windows 10 ilə bərabər yenilənmiş üç hissəli start menyu artıq bizim qarşımıza çıxır. Start menyuya daxil olanda sol tərəfdə xüsusi bir panel görürsüz. Bu panelin sağında isə artıq proqramların yerləşdiyi ikinci bir panel, sağ tərəfdə isə pilitələrin, yəni bəlkedilmiş proqramların yerləşdiyi üçüncü bir paneli görə bilərsiniz. Cortana Microsoft firması tərəfindən ə, Windows 10 əməliyyat sisteminə əlavə olunmuş səslik virtual köməkçidir süni intellektə əsaslanır və sizin səs ilə verdiyiniz komandaları yerinə yetirir. E, kompüterdən istifadə edəyən zaman əgər Cortana aktivdirsə, "Hey Cortana" açar sözünü deməklə siz Cortananı çağıra bilərsiniz. Məndə Cortana aktiv vəziyyətdədir, lakin hal-hazırda mikrofon Zoom üçün nəzərdə tutulub, Zoom-a xidmət edir belə bir növ. Ona görə də Cortana normalda bizim çağırışımızı eşitmir və X box tətbiqləri. Burda bunu bir dəfə x olaraq yəni, dəyişdirə bilmirəm. Buyurun. E, bu Cortana bölgəyə görə işləyir, çünki mən qoşmaq istəyirəm onu, deyir ki, sizin bölgədə uyğun deyil. E, hansı dildə işlədirsiniz Windows-u? E, İngilis dilində. İngilis dilində işləməəl idi, bölgəyə ilə də bağlı bir problem yoxdur. Sadəcə rəs e, belə deyək, orijinal Windows olmalıdır və Microsoft hesabı ilə qeydiyyatdan keçməlisiniz ha başa düşdünüz. Ola bilər çox problemdir. Məsələn, baxın, normalda ə hal-hazırda bayaq dediyim kimi mikrofonu istifadə edir. Zoom ona görə mikrofonu bu tanımır. Normalda Hey Cortana deyəndə bu reaksiya verməli idi. Amma məsələn bu formada Cortana üzərinə vurandan sonra ə, artıq onu çağıra bilirsiz. Nəsə bir komandalar icra eləyə bilər. Görürsüz mikrofon düyməsi çıxdı. Mikrofonun üzərinə vurursuz və nəsə bir komanda Məsələn, bir az əvvəl elə PowerPoint-u aç demişəm buna. Nə baxsa? Open Microsoft PowerPoint. All right. Məsələn, e, bu şəkildə fəaliyyət. I open PowerPoint 2016. Ə, e, bayaq dediyim kimi, normalda mikrofon düyməsini və s.ə. baxmağa, basmağa, sıxmağa e, e, ehtiyac belə olmur. Sadəcə Hey Cortana açar sözü ilə artıq o sizi e, dinləməyə başlayır. Və Bunun bir dənə PowerPoint-ə vağlayaq. Bunu bir dənə kitabda düzəldərsiz. Xbox tətbiqləridir. Və Spartan brauzer layihəsi. Bilirsiniz, Microsoft firmasının Internet Explorer adında bir brauzeri var. Elə əvvəldən əhtibarən və son bir 10-15 ildə demək olar ki heç kim həmin brauzerdən istifadə eləmirdi. Ona görə Microsoft firması Microsoft Edge, bunu yadda saxlayın, Microsoft Edge Microsoft firmasının yeni bir brauzeridir. Microsoft Edge brauzerini hazırladı və təqdim elədi. Bu artıq daha ə, sürətli işləyə bilən PDF-lər və sayrı aça bilən, həqiqətən də Chrome rəqib ola biləcək bir brauzerdır. Təkmilləşdirilmiş çox tapşırıqlar Çox tapşırıqları nədir? Windowsun əməliyyat sistemində pəncərələr, çoxlu pəncərələri işlətmək daha asandır. İş masalarını bir neçə iş masası yaratmaq olur. Bir neçə iş masası da nə deməkdir? Telefonlarda bu barmağınızdan sağa, sola sürüşdürürsüz, hə? başqa bir iş masasına keçir. Orda e, başqa tətbiqləri, proqramları və s. görürsüz. Windows 10-da da bu Cortana-nın yanında Task View adlanan bir düymə var. Buna v, bunu vurursuz və Task View-yə View keçir. Burada aktiv olan pəncərələr və əvvəlki günlərdə sizin istifadə etdiyiniz fayllar və s. bunları göstərir sizə və yuxarı tərəfdə New Desktop düyməsi var. Bax onu vurub iş masasını 2 dənə, 3 dənə iş masası yarada bilirsiz və universal tətbiqlər, bəzi tətbiqlər var ki, onlar həm kompüterdə işləyir, həm də telefonda işləyir. Və eyni Microsoft hesabına, məsələn, planşetinizdə də açası olsasınız, aktivliyəsi olsasınız, burada nə isə bir sənədin üzərində işləyirsinizsə, davamını planşetdən eləyə bilərsiniz. Ofis tətbiqlərində toxunma dəstəyi. Sensor monitorlarda, sensor xüsusiyyətə malik monitorlarda artıq toxunaraq ofisi idarə etmək mümkün olur davamlılıq. Bilmirəm buna niyə davamlılıq deyirlər. Hibrid notebookların işlə bilmək xüsusiyyəti. Hibrid notebooklar nədir? Bu e, qapağı tam 360 dərəcə fırlanan notebooklar. Bilmirəm, bəlkə görmüsüz reklamlarda ya bəlkə də özünüzdə var, bilmirəm. Qapaq belə tam arxıya açılır, klavyatura elə bil ki, arxa tərəfinə tam qatlanır, 360 dərəcə fırlanır və tam olaraq bir planşeti xatırladır. Normalda Windows 10-da siz o qapağı tam fırladan kimi həmin notebooklarda avtomatik olaraq bu tablet moduna keçir. Yəni artıq onu tablet kimi idarə edirsiniz. Altda olan task bar və s. gizlənir görünüş interfeysi dəyişir. Fə fəaliyyət e, mərkəzi yenə də bu da Android platformasına məyən qədər oxşar bir xüsusiyyətdir. Android telefonlarda və yuxarıdan aşağıya doğru çəkəndə, məsələn, bultuzu vəsait, uçuş rejimi, internetlə bağlı bəzi xüsusiyyətləri idarə edir sizi. Və burada da e, notification bölməsi var. Onun üzərinə vuranda elə telefonda yuxarıdan aşağı gələn hissə artıq burada da görsənir. Bildirişlər və s. varsa, həmin bildirişləri də buradan görə bilərsiniz, oxuya bilərsiniz, təftiş edə bilərsiniz və s. Başqa vahid parametrlər. Yenə bu da Android platformasına oxşar bir xüsusiyyətdir. Kompüterlə bağlı nizamlamaları həyata keçirməkdən ötrüb, burada settings pəncərəsi nəzərdə tutulub və bu pəncərənin də elə interfeysinə baxasınız, burada da ə bir növ Android platformasına oxşar ikonlar və adlar görəcəksiniz. Və salam bu giriş mövzumuz idi. Növbəti mövzumuz paraqraf 8.2-dir. Aero interface. Artıq buradan etibarən bütün mövzularda videolar var. Mən daha çox mantiqi hissələrə ə, diqqət çəkəcəyəm. Aero interface nədir? Aero interface qrafik interfeysin daha üst səviyyəsidir. Aero interfaceində normalda məsələnin nədən ibarətdir? Ə İstifadəçilər üçün daha canlı, daha dinamik bir interfeys forması yaratmağa çalışıb Microsoft firması. Aero-ya aiddir ayrı şeyk, Aero, Aero, Aero Peek, Aero Snap və Aero Flip. Məsələn, Aero Shake ilə bağlı bir şey göstərim mən sizə. Deməli, baxın, hal-hazırda bir dənə burada qovluğumuz var. Üstən bir dənə Word açıram və bir dənə də Notepad proqramını işə salacağam, elə burada Notepad proqramı mövcuddur gördüyünüz kimi. Bundan sonra bax Notepad proqramının bu başlıq sətirindən tuturam, belə bunu sürüşkəliyirəm sağa-sola subsircəliyirsən, adi. Və bundan başqa nə qədər aktiv pəncərə varsa, həmsə minimallaşır. Təzədən bunu sirkələyin, qaydırlar yerə. Və bu xüsusiyyət Aero Shake adlanır. Aero Shake. Aero interface-in tək xüsusiyyəti bu deyil, Aero Peek var, burada ekran şəffaflasdırmaq və s. ayrı xüsusiyyətləri var. Göstərə bilmirəm, hal-hazırda işləmir həm xüsusiyyətlər. Ə normalda kursoru bura gətirəndə ekran şəffaflaşır, pəncərələr elə bir şəffaf olur və arxanı görürsən, iş masasını görürsən. Bunun kimi xüsusiyyətlərdir. WinDə burada kombinasiyalara diqqət eləyirsiz. WinDə kombinasiyası aktiv pəncərləri minimləşdirməkdən ötrüdür. Win düyməsi üstündə bayraq olan düymədir. Bu arada Aero Pick Aero Pick aktiv pəncərlərin tərkibində sürətli şəkildə baxmağa imkan verir. Yəni belə fikirləşin, tutaq ki, Word aşağıya yığılıb. Siz kursoru bura gətirəndə Word-ün belə eskizi gəlir yuxarıda çıxır və kursoru bunun da üstünə aparanda tam ekranı bu göstərir. Bax bu funksiya da hal-hazırda Zoom-da ekran paylaşma etmişəm deyə işləmir. Ona görə mütləq videolara baxın. Əyrəsində pəncərələrlən effektiv iş e, rejimi üçündür. Deməli bu nə işə şey yarayır? Bax pəncərəni belə başlığından tutub oturaq tərəf bir dəfə aparırsınız. Bu bütün versiyalarda, köhnə versiyalarda da var bu heç. Pəncərəni tutub belə yuxarıya vurursuz. Tam ekran böyür zərbə vurursan elə belə ki, yuxarıya bax belə tap vurursan yuxarıya böyür. Aşağıya doğru çəkəndə balacalaşır. Əgər bunu gətirib belə sol tərəfə burası olsan, sol yarım ekranı tutur. Sağ yarım ekranda da digər aktiv olan proqramları bizə göstərəcək. Burada Cortana üst tərəfdə Word var. Təzədən ortaya doğru çəkəndə əvvəlki variantına qayıdır və ya bayaqki kimi Notepad proqramını da açaq. Bax indi Notepad-i sağ tərəfə gətirib vururam və sağ yarım ekranı. Deyək ki, digər 3 dənə ə, proqramım var. Yəni bunu niyə mənə göstərir? Məsələn, burada yazılan yazılar var, məlumatlar və Word-də yazılan məlumatlar. Mən bunları müqayisə etmək istəyirəm. Word-ün üstünə vururam və bundan sonra artıq Word-ünlə bu pəncərə yan-bayan gəlir və onları mən artıq müzakirə, müqayisə daha dəqiq eləyə bilərəm. Belə bir xüsusiyyətdir. Aero Flipə gələndə Aero Flip Flip fırlatmaq anlamına gəlir və pəncərləri dəyişmək üçün istifadə olunur. Win Tab kombinasiyası və ya bayaq sizə göstərdiyim Task View düyməsi vasitəsilə bunu eləyə bilərsiniz. İndi Win Tab ilə eləyəcəm. Win və Tab düyməsini vuranda bu Task View ilə keçdiyimiz görünüş rejimi açılır və burada aktiv olan pəncərələr bax aşağı tərəfdə zumu göstərir. Word-ü, Notepad proqramını, bu Disc PC qovluğunu, Cortana-nı, bunlardan hər hansı birinə keçə bilərsiniz və əvvəllər dediyim kimi aşağıya doğru düşəndə daha əvvəli istifadə etdiyiniz faylların siyahısını da sizə göstərir və sağ tərəfdə bir dənə zolaq var. Baxın 18 Noyabr Belə 17 noyabr, belə bu şəkildə tarixdə tarix üzrə hərəkət edə bilərsiniz. Əgər burada olan fayllar silinmiyibsə, üstünə vursaz asılacaq. Əvvəli istifadə etdiyim sənədlərdir, fayllardır bunlar. Bu da belə. Və escape düyməsini, esc-ni vurub rejimlən çıxa bilərsiniz. Burada şəkildə var gördüyünüz kimi. Həmçinin bayaq da dediyim kimi, burada new desktop düyməsi vasitəsilə yeni bir iş masası yaratma imkanınız da mövcuddur. Belə. Və hə, pəncərləri dəyişmək üçün deyir, Alt və Tab düymələri kombinasiyasından istifadə eləmək olar. Baxın, Alt və Tab düymələri kombinasiyasına vuranda belə bu şəkildə ekranda aktiv olan bütün pəncərləri sizə göstərir. Məsələn, Tabı vuranda hər dəfə baxın, çərçivə çərçivəyə fikir verin. Belə dəyişə-dəyişə gedirsiniz. Məsələn, dispicinin üstündə əlimi çəkirəm, əlimi çəkirəm və dispici pəncərəsi önə çıxır. Və ya təzən Alt+Tab və Wordə gəlirəm, Word ən ön tərəfə çıxır o aero interfeysi idi. Əlimdən gəldiyə qədər danışmağa çalışdım. Siz mütləq şəkildə videosuna baxın. Windows 10-un əsas anlayışlarına gəlirik. Burdan da önəmli olan hissələri vurğulayacam, qeyd eləyəcəm. Deməli, Windows 10 əməliyyat sistemi yüklənəndə, yəni işə düşəndə biz iş masasını, desktopu görürük. Yadda saxlayın ki, desktop özü də bir qovluqdur. Yəni standart bir əslində bir o da bir qovluqdur, sadəcə ekran ekranda bizə görünür və interfeysi görünüşü biraz daha fərqli formalardır. Aslında siz məsələn hər hansı bir e, adi qovluğa daxil olandan sonra sol tərəfdəki keçidlərdən desktopun üstünə vursaz, yəni bunun da bir qovluq kimi açıldığını və iş masasında olan hər şeyin əslində burada olduğunu görə bilərsiniz. Desktop standart adi bir qovluqdur. Sadəcə kompüter açlanda bizi həmin qovluğun içindəki obyektlər qarşılıq. Və sonra davam eləyirik növbəti önəmli anlayışlardan. Nəzəri məlumatlardır. İş masası Taskbar, tapşırıqlar paneli, Start Menu Windowsun əsas komponentləri adlanır. Eee, modellərdə var bu sal. İş masasında gördüyümüz bütün obyektlər nə olmasından aslı olmayaraq adlanır ikon. Icon, ikon, ikon Azərbaycan dilində istifadə olunmur onun üstə piktoqram və ya orta məktəb kitablarında simgə yazılır. Simgə. Bunlar əsasən qovluqlardan, fayllardan və qısa yollardan ibarət qovluqlar. Qovluq və fayllar Windows əməliyyat sisteminin əsas obyektləri hesab olunur. Fayllar adlandırılmış verilənlər yığınıdır və ə, faylların içərisində müxtəlif məlumatlar yerləşə bilər. Qovluqlar isə məntiqi şəkildə, adətən məntiqi şəkildə adlandırılmış obyektlərdir və bunların məqsədi faylları öz daxilində sistematik şəkildə saxlamaqdır. Məsəl üçün mən burdakı dərs qovluğunu görəndə xatırlıram ki, dərsdə istifadə etdiyim bütün çox materialları bura yığmışam. Və ya tutaq ki, burada onlayn dərs adında başqa bir qovluğum var, bunu da rəngin qızartmışam, tez tapım deyə. Bilirəm ki, onlayn dərslərdə istifadə etdiyim materiallar bunun içindədir. Yəni normalda qovluqlara istifadəçilər məntiqi adlar verirlər və görəndə bilirlər ki, söhbət nədən gedir. Belə və fayl və qovluqların adlandırılması, bu adlandırma zamanı qadağan olunmuş simvollar və qadağan olunmuş adlar haqqında danışacağıq. Virt özünə gəlsin. Bizim hazırlıq proqramımızda, təəssüflər olsun ki, bir çox informasiya var ki, bunlar bizim beynimizi boşu boşuna zəhət eləməkdən başqa bir işə yaramır. Hal-hazırda danışacağım şeylərdə onlardan biridir, amma çaresiz öyrənməliyik. Deməli, faylları adlandırmaq və ya qovluqları adlandırmaq tamamilə eyni formada həyata keçirilir. Məsələn, burada 123 adındakı bir PowerPoint faylımız var. Bunun adını necə dəyişə bilərəm? 1. Onun üzərinə mausun sağ düyməsinə vururam. Açılan kontekst menyuda rename deyirəm və bundan sonra ad yeri aktivləşir. Bundan sonra istədiyim adı yaza bilərəm. Bu birinci qayda. İkinci qayda. Obyekti seçirəm, rename əvəzinə klavyaturadan F2 düyməsini vururam. Bu da ikinci bir qayda. Üçüncü qayda. Obyekti seçirəm, bundan sonra kursoru mausun oxunu gətirirəm bu adın üstünə, obyektin üstünə yox, adın üstünə və ad yazılan yerə bir dəfə vururam. Və bundan sonra yenə də ad yeri aktivləşir. Növbəti bir qaydamız obyektin üzərində mausun sağ düyməsini vururam, properties-ə gəlirəm və açılan bu pəncərədə bax burada bir sətir var, orada faylın adını görürsüz. Buradan da faylın adını dəyişdirib OK düyməsini vurmaqla fayla yeni bir ad vermiş olursunuz. Bu adlandırma qaydaları idi. İndi isə keçirik adlandırmada qadağan olunmuş simvollara. F2 düyməsini vururam, hər hansı bir usuldan istifadə edə bilərsiniz, problem deyil. Və fayla bir ad verəcəm. Fayla ad verən zaman təsadüfən əlim qadağan olmuş simvollardan hər hansı birinə dəyir. Bu zaman nə baş verir? Bu zaman Windows əməliyyat sistemi hansı simvollardan istifadə etmək olmazsa, həmin simvolların siyasını mənə göstərir. Bu şəkildə. Və məsələn, həm dövlət qulluğu imtahanında, həm də magistr imtahanında bununla bağlı suallar bizim qarşımızda çıxır soruşur ki hansı simvollar qadağan olunub. Soruşur ki hansı ad olmaz Windows-da. Baxırsan ki hansısa filenin adının içində bu simvollardan istifadə edilib. Yəni normalda məsələn nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, bunu siz yazanda onsuz da Windows sizə deyir də, siyahını da göstərir ki, bunlar olmaz. Yəni bunu sizin yazmağınız bir fəaciə deyil, onsuz da yaza bilməyəcəksiniz. Bunu əzvləməyin heç bir mənası yoxdur. Sadəcə sadəcə sadəcə. Deyirlər ki, əzvləyin, yəni deyirlər ki, beyninizi boş-boş şeylərlə doldurun. Ona görə biz də doldururuq. Və gəlirik qadağan olunmuş adlara. Qadağan olunmuş adları bu şəkildə yada saxlayırsınız. Burada John Pırının null aus var. Məsəl üçün nümunə olaraq sizə göstərim. Burada F2 düyməsini vurdum, John yazıram, enteri vururam, qəbul etmir. Deməli bu ad istifadə oluna bilməz. Və ya Pırını. Burada bu adların hər hansı bir mənası var. Arxa planda siz kompüterdə işləyəndə onlar da arxa planda əmrlər sistemi olaraq fəaliyyət göstərir. Məsələn, siz hər hansı bir faylı çap eləyəndə pırını komandası, printin qısaldılmış qısaldılmış formatıdır. Pırını komandası işləyir arxa planda və adının komanda bir-birinə qarışmasın deyə, yəni əməliyyat sistemi bilsin ki, bu komandadır, ad deyil, qarışmasın deyə bu formada adlardan əmrlərin üstə düşən adlardan istifadə etməyə Windows bizi icazə bizə icazə vermir. Yəni bulara da yazasa olsanız onsuz da Windows xəbərdarlıq eləyəcək sizə. Yəni heç bir şəkildə bunları əzvləməyimizə ehtiyac yoxdur. İmtahana görə var. Və com ilə lpt növbəti qadağan olmuş adlarımız da bunlardır. Deməli, baxın, hər hansı bir fayla lpt və ya com adını verə bilərsiniz. Burada bir problem yoxdur. Amma lpt və ya com-un yanına 09 intervalında hər hansı bir rəqəm, məsələn 8 yazıram. Yazasa olsanız, bu zaman artıq sizə icazə verməyəcək. Belə Onlar da bu şəkildə yadda saxlayırsınız imtahanı keçənə qədər. Və növbəti mərhələ. Gəlirik yenə önəmli olan anlayışlara. Deməli, burada biraz geniş bir ərazi yaradıram. Birazdan bu ərazi bizə lazım olacaq. Və nə edəyik? Baxın, burada bunun üzərində göstərəcəm. Python adımda bir PDF sənədimiz var. Eee, bu sənədin üzərində maus sağ düyməsini vururam açılan kontekst menyudan properties komandasını icra eləyirəm. Properties komandasını icra eləyirəm və bu pəncərədə də security bölməsi var. Keçirəm həmin hissəyə. Burada object name yazılan bölməni qeyd eləyib kopyalayıram, control C və bunu elə bura aşağı tərəfə yapışdıracağam. Aşağı tərəfə yapışdıracağam və indi bizim məqsədimiz bu yazılışı analiz etməkdir. Deməli İndi diqqətli şəkildə fikir verirsiniz. Bu yazılış qaydası bizə nə deyir? Biz buna baxanda nəyi bilməliyik, nəyi görməliyik? Deyir ki, C diskinin içində users adında bir qovluq var. Həmin qovluğun daxilində admin adında ikinci bir qovluq var. Adminin içində desktop qovluğu var. Desktopda iş masasında dərslik qovluğu var. Dərslik qovluğunun içində python adında png, png yani pdf faylımız mövcuddur. Path bu yazılış qaydası bizə bunu deyir. Digər bir tərəfdən burdakı ardıcılığa baxmalıyıq. Məsələn, nə suallar düşə bilər? Bəsit suallardan başlayaq. Deyirlər ki, bu yazılışda neçədən qovluq var? Baxın, 1 2 3 4. 4 dənə qovluğumuz var. Bu an tərəfdəki C nədir? C diskin adıdır. Diskin adı böyük hərflə yazılır və onun adından sonra mütləq şəkildə iki nöqtə qoyulur. Qovluqlar bir-birindən slash işarəsi ilə ayrılır. Əgər faylın adından söhbət gedirsə, faylın heç olmasa bir simvoldan ibarət bir uzantısı olmalıdır. Nöqtdən sonra ən azı bir dənə simvol olmalıdır. Bunu da yadda saxlayırsınız. Və faylın adından sonra slash qoymağa ehtiyac yoxdur. Belə. Bu ümumi yazılış qaydası. İndi keçirik bir digər vacib məsələyə. Mən yenə bu Python faylının üzərinə mausum saxlayıb məsəl vururam və properties yazılan komandanın üzərinə klikləyirəm. Yəni xüsusiyyətlərə keçirəm və burada istəyirəm ki, bir iki şeyə diqqət eləyəsiniz. Bak burada location yazılan bir hissə var. Location məkan anlamına gəlir. Yəni fayl harda yerləşir. C diskində users users-in içində admin admin-in içində desktop, yəni iş masası və orada da bax qovluğunun adı. Burdan da görə bilirsiz normalda hər səhifədə qovluq vardır. Bu obyektimiz orada yerləşir. Bu arada yuxarıda properties pəncerasının ön tərəfində hansı fayldan söhbət getdiyini də görə bilirsiniz. Bu da belə Bu location məkan anlayışında, yəni də saxlayın, bu ümumi yazılış, faylın tam adı ingilisçe versiyada burdan göstərimizdə təzədən object name adlandırılır. Azərbaycan dilində bunu nə tərcümə elirlərsə olur faylın tam adı. Yəqin ki, məntiqi tərcümə elirlər. Amma ingilisdə object name olaraq adlandırılır. Bu da belə və bunda təmiz, hə, buradan sualınız varsa soruşun. Nəsə anlaşılmayan bir şey. yoxdur. Hə, indi burada da gördüyünüz kimi sxematik olaraq burada C diski, users və sərvesi şəklində yazılıb. Location məkan və object name olaraq burada bütöv yazılış verilib. Və gəldik işin mənasız tərəfinə. Ə timdəki dimin dövlət imtahan mərkəzinin kitabında yazılıb ki, faylın adlandırılması zamanı ən çox 255 simvoldan istifadə edilə bilər. Yəni bax məsələn bu faylımızın adı cədvəl və bu deyir ki, bu cədvəl sözün yerinə ən çox 255 simvol yaza bilərsiniz. Düz deyil, səhv deyirlər. Amma deyirlər və model sualda da var bu, ona görə yadda saxlayın bunu da. Yəni heç vaxt 255 simvol yazmaq olmaz burada. İmkanatı yoxdur. Microsoftun belə bir məhdudiyyəti də yoxdur. Dimin uydurmasıdır. Microsoftun metodiyyəti, Microsoftun məhdudiyyəti budur. Deyir ki, bu ümumi yazılış var ha. Ümumi yazılışın simvolların sayı 260-a qədər, yəni ən çox 259 ola bilər. Bu heç bir kitabda zətdə bizim kitablarda yoxdur. Bizim kitablarda belə mənasız şeylər verirlər. Və faylın uzantısı XLSX şəklindədir. E, faylın uzantısında adətən 1-5 simvol ola bilər. Adətən deyirik burada, ha. Yəni 5-dən çox da ola bilər. Daha çox 1-5 intervalında görürük. Məsələn, burdan da önəmli olan əkilə mənasız olan hissələrə baxdıq növbəti istəyə keçirik. Növbəti istəyə keçməmişdən əvvəl mən yenə də vacib olan bəzi anlayışları sizə göstərim. Deməli, bax burda Windows 10 adında bir dənə sənədimiz var. Hə bunun içində də əcəib simvollar var. Nə isə. İndi belə edirəm. Bunun üzərinə mausun sağ düyməsini vururam və properties deyirəm, xüsusiyyətlər. Xüsusiyyətlər pəncərəsini açıram və bu pəncərədən sizə göstərmək istədiyim bəzi parametrlər mövcuddur. İndi bunu biraz yaxınlaşdıram. Baxın, bu aşağıda böyüdücün altında olan 3 dənə parametrlə baxın. Created yaradılma, modify dəyişdirilmə, access əlçatanlıq. Deyir ki, bu sənədi sən 16 sentyabr 2021-ci ildə yaratmısan. Deyir ki, bunu bunun üzərində son dəfə ay 20 noyabr dəyişdirəmsən. Access müraciət etmək, bunu açıp baxmaq, biraz əvvəl açıp baxdım axı. Bir də saata baxaq görək saat nədir? 23:04-dür. Bir dəqiqə əvvəl. Bax 23:03 açıb baxmışam. Ona görə access əlçətənlik tarixi gördüyünüz kimi 23.03-dür. İndi belə bir şey göstərəcəm mən sizə. Bu pəncərəni bağlayıram. Buna daxil oluram. Burada nəsə bir şey yazıram əlavə olaraq. Nəsə bir məlumatlar, simvollar daxil edirəm. Bir dənə control S save edirəm. Hər ehtimala qarşı bir nə refresh də deyib buna və sağ düymə properties deyirəm. İndi bu son dəyişdirmə tarixi artıq fərqli modifikasiya tarixi səhv olmalıdır. Baxın münasiflik tarixi 22 noyabr bu gün və 23 04-ə keçdi. Akses elçatanlıq da dəyişdi çünki mən onu dəyişdirmək üçün açıp baxmışam axı. Credit yaradılma tarixidir, o dəyişən deyil. Nə vaxt yaratmışıq. Deməli Windows-un əməliyyat sistemində fayllarla bağlı 3-nə başlayacaq tariximiz mövcuddur. Yaradılma, son dəyişdirilmə və müraciət etmə, baxılma tarixi, baxılma tarixi. Bunlardan ən önəmlisi modifikasiya son dəyişdirilmə tarixidir. Axtarışlar də vəsait. Modifikasiya tarixi daha üstün hesab olunur. Və aşağı tərəfdə 2 dənə atributumuz, atributumuz var. Biri read only atributudur, biri də hidden atributu. Hidden atributu obyektləri gizlətmək üçündür. Bu atributu aktivləşdirsənsə, obyekt görünməz olur ki, dərsdən sonraki hissələrində bunu danışacağam. Read only yalnız oxumaq üçün nəzərdə tutulmuş bir fayldır. Yəni bu faylın üzərini dəyişdirib sevdirmək istəsəsə, sevdirməyə imkan vermir yalıb burdan gerə işanəni götürəsiz. Və Də elədiyiniz dəyişləri bu faylda yadda saxlaya bilmirsiz. Dolayı ilə faylı körləyə bilmirsiz, belə deyim. Və gəldik iş masasında qolluqlar və onların növləri. Deyir ki, bizim istifadə etdiyimiz qolluqlar adi sadə rəngi ilə seçilir və onlar boş olanda, içində sənədlər olanda və içsə olanda fərqli-fərqli görsənərlər. Boş qolluq, içində sənədlər olan qolluq və içsə qolluqlar. Sonra deyir ki, bir də Windows mühitində xidməti qovluq anlayışı mövcuddur. Xidməti qovluqlara aiddir sistem qovluqları, arxiv qovluqları və libraries, kitabxana qovluğu və indi, deməli, əməliyyat sistemi ilə bağlı olan qovluqlarımız. Baxın bu sol tərəfə baxın, bu qeyd elədiyim hissəyə fikir verin. Burda user, users. Users dediyimiz qovluq normalda sizin adınızı alır kompyuterdə aşağıda disk pisi qovluğu var, aşağıda recycle bin var, aşağıda network var. Onun aşağısında da control panel qovluğu, gördünüz kimi, mövcuddur. Bu bunlar əməliyyat sistemi ilə bağlı olan qovluqlardır və sistem qovluqları adlanırlar. Arxiv qovluqları ilə bağlı biz proqram təminatının üstündə danışmışıq ə Windows 10-da daha çox bu üst-üstə qoyulmuş kitablar formatında görürük biz onun ikonunu. Bu da zip-in şəklidir və Libraries dərsinin növbəti hissələrində Libraries haqqında da danışacağıq. Hələlik ad yadınızda qalsın, kifayətdir. Və davam edirik. İndi yenə önəmli bir məsələ. Önemli bir məsələ. İstəyirəm ki, bir şeyə diqqət eləyəsiniz. Bax, burada bir PDF sənədimiz var. Adı Windows 10 Burda da bir e, sənədimiz var. Bunun da adı Windows 10-dur. Normalda fayla aid çox önəmli parametrlər nələrdir? Bayaq biz properties pəncerasına baxmışdıq. Hansı ki, sağ düymə, harda Python-a baxmışdıq da bunun üzərində baxaq yenə. Bax burda security bölməsinə keçəndə object naming qabağında yazılan hissə C:\Users\Admin və sair e, bu hissə əhəmiylidir və bu hissə unikal olmalıdır. Yəni hər bir fayl üçün Bu yazılış unikaldır, təkrarlanmır. Bir kompüterdə belə bir ünvan, ad, faylın tam adı ancaq və ancaq bir sənədə aid ola bilər. Yəni iki dənə faylın adları üst-üstə düşə bilməz, tam adları, tam adları üst-üstə düşə bilməz. Yəni C2. və s., və s. bu uzun yazılış 2-nə ayrı-ayrı fayla aid ola bilməz. Və indi gəlin belə bir şey eləyək. Baxın, bu yan-bayan qeyd elədiyim iki dənə sənədin ikisi də eyni yerdə yerləşir. Yəni Bax bu yazılışın, bu qeyd elədiyim hissəsi tamamilə birə-bir üst üstə düşür. Birə-bir üst üstə düşür. Burda miqyası biraz artıracam, istəyirəm daha yaxşı görəsiniz. Bax. Bunu da biraz aşağıya doğru gətirəm. Hah. Hə, i̇ndi baxım. Bax. Burda bu qeyd elədiyim hissə üst üstə düşür. Və bundan sonrasına da baxarsınız, bunların adları da üst üstə düşür. Hər ikisinin adı Windows 10, Windows 10. Amma bunları fərqləndirən xüsusiyyət var. Nədir? Bu PDF sənədidir, bu da mətn sənədidir. Bunun uzantısı TX PDF-dir, bunun uzantısı da TXT-dir. Yəni tam olaraq bunlar bir-birlərinə eyni deyillər. Uzantıya görə bunlar bir-birlərindən fərqlənirlər. Ağar, ağar hər şeyləri tam üst-üstə düşsə, məsəl üçün baxın, bunla bu tamamilə eyni fayldır. Bir də bunun F2 düyməsinə vurub test sözünü burdan silirəm və enter vururam. Bax icazə vermir. Birçə bunu Windows 10 testdə Windows 12 olaraq deyir, dəyişdirə bilərsən, çünki Windows 10 var. Mən escape düyməsini vurub inkar elədim. Yadda saxlayırsınız. Eyni bir məkan da, eyni bir qovluğun daxilində adı və tipi eyni olan iki fayl ola bilməz. Adı eyni olan iki fayl nə vaxt olar? Əgər onların tipləri müxtəlifdirsə. Yəni faylın adı və uzantısına bir növ insanlardakı ad, soyad kimi baxmaq olar və məsələn iki nəfərin adı da eynidirsə, soyadı da eynidirsə, eyni yerdə də qalırlarsa, yaşıdırlarsa eyni evin içində, bu zaman onların fərqləndirilməsi Məs məsələn patalyon tutaq ki, məsul gətirib onları fətəndirə bilməz. Ona görə hansısa bir parametrlə fərqlənməlidirlər bu lif bir-birlərindən. Belə, demək ki, eyni məkanda adı eyni olan iki fəil ola bilər bu şərtlə ki, onların tipləri müxtəlif olsun. Tipləri eynidirsə adları eynidir biraz əvvəl elədiyimiz kimi ola bilməz. Bax burada da deyən şey həmin anlayışdır. Və desktop icons desk, iş masası piktogramları, ikonları, icon iconları nə isə artıq. İndi bunlar haqqında danışacağıq. Normalda bayaq mən ə, qısa da olsa danışdım bu control panel və bu üstə olanlar iş masası piktogramlarıdır. Siz əgər kompüterinizdə əməliyyat sistemini özünüz yazası olsaz, Ə, əməliyyat sisteminin yazılması zamanı görəcəksiniz ki, sol yuxarı tərəfdə burada bir dənə obyekt gəldi. Recycle Bin, qorzina. Odirsəl user fayl vəsait bu desktop izad olmur yani ekranda. Sonradan onları əlavə edirsiniz. Normalda onların hamısı iş masası ikonları adlanırlar. Mən indi onları sizə ə, göstərim. Bu settings pəncerasına keçəndən sonra desktop icons. Hə burdan keçirik. Deməli, haradan getdiyimiz çox önəmli deyil, sadəcə istəyirəm vizual olaraq göz yaddaşımızda qalsın. İş masası ikonları. Baxın, kompüter, user faylını, töp, recycle bin və control paneli. Bunlar adlanır iş masası ikonları. Və hansına belə tik qoymuşdusa, işarəni qoymuşdusa, OK işarəsini onlar ekranda çıxacaq. OK işarəsini götürməklə də onları ekrandan ləğv edə bilərsiz. Göçə bilərsiz, yığışdıra bilərsiz. Burada siyahı və s. Ə, sağ tərəfdə pəncərənin şəklini qoymuşam, sol tərəfdə də siyahını yerləşdirmişəm və elastiklik xüsusiyyəti. Ə, Windows əməliyyat sistemi pəncərələr üzərində qurulan bir əməliyyat sistemidir. Bunu onsuz da hər yerdə görə bilərsiniz, oxuya bilərsiniz. Və ə, Windows-da pəncərələrin hamısının demək olar ki, elastiklik xüsusiyyəti mövcuddur. Elastiklik xüsusiyyəti budur. Yəni kənarlarından tutub ölçüsünü dəyişdirmə imkanınız. Ölçüləri dəyişdirmə imkanınız var. Belə və ə, Windows mühitində pəncərənin müxtəlif növləri var. 1. Qovluq pəncərəsi. Qovluq pəncərəsi bu. Qovluq pəncerasından söhbət gedir. 2. Dialoq pəncərəsi. Dialoq pəncərəsi bizlə danışan pəncərədir. Məsələn, bu obyekti qeyd edirəm, klaviaturadan delete düyməsini vururam. Silim silməyim? -silm soruşur, bizlə danışır. Bax bu tip pəncərələr dialoq pəncərələri adlanır və sistem pəncərəsi. Əməliyyat sistemi ilə bağlı olan pəncərələrdir. Məsəl üçün Settings pəncərəsi bu. Əməliyyat sistemi ilə bağlı olan pəncərələrdən söhbət gedir. Və tətbiqi proqram pəncərəsi. Word-ün pəncərəsi, Excel-in pəncərəsi, PowerPoint-in pəncərəsi. Bu Windows mühitində pəncərə növləridir. Və iş masasında yerləşə biləcək obyektlər hansılardır? E, Fayllar, qovluqlar, bir əlavə olaraq qısa yollar demişdik. Fayllar və qovluqların nə olduğunu bilirik. Bəs qısa yollar nələrdir? Nə üçün istifadə olunur və qısa yollar orijinal obyektlərdən nə ilə fərqlənir? Qısa yolların üzərində geriyə doğru istiqamətlənmiş ox işarəsi olur. Buna əsasən biz onların qısa yol olduğunu bilirik, amma qısa yolların mahiyyətini sizə izah etməkdən ötürü biraz uzaqlaşacağam mətləbtdən əvvəlcə. Deməli, Mənim e, kompüterimdə çox vacib sənədlərim var. Məsəl üçün kitabların elektron versiyaları, uzun illərdir hazırladığım yazdığım testlər və s. Və bildiyiniz kimi kompüterlərdə adətən hard disk C və D diskə olmaları ilə iki yerə bölünür. Mən bu sənədlərin təhlükəsizliyini təmin etmək istəyirəm. Və nə edirəm? Mən öz vacib sənədlərimi saxlayıram D diskinin yaddaşında, D-nin yaddaşında. Bunun üstünlüyü nədir? Tutaq ki, sabah kompüterdə elə bir problem çıxdı ki, formatdan başqa çarəsi qalmadı. Kompüter mütləq formata getməlidir. Formata gedəndə bəlkə bu sizin də başınıza gəlib, sizə deyirlər ki, C diski mütləq format olunmalıdır, hər şey silinməlidir, amma D-ni saxlamaq olar. Əgər siz önəmli faylları D diskində saxlamısınızsa, D diskini atmısızsa, bu zaman onlar üçün artıq şans var. Və onlar bərpa oluna bilərlər, qorunub saxlana bilərlər. Amma C-də olan məlumatlar qorunub saxlanıla bilmir. İndi bir də belə bir şey, baxın, bu üst tərəfdə bir dənə Word faylı var ya, görürsüz bu ən üstə. Mətn hissələrini seçilməsi halında Word faylı var, bu ekranda yerləşir. Və ekranda olan hər şey əslində C diskindədir. Məsəl üçün burdan fikir verin, gəlsiz bura location bölməsindən C diskini görə bilərsiniz. Yəni ekrana birbaşa yerləşdirdiyiniz bir sənədlər format zamanı yoxa çıxacaq. Artıq o itdi çıxdı getdi amma də riskində olanları qoruyub saxlamaq mümkündür. Bax buna görə də vacib faylların D-də saxlanması məqsədə uyğundur. Amma burada belə bir problem də ortaya çıxır. İndi baxın. Bu qırmızı rəngdə olan bunu mən sizə göstərim. Bax bunu deyirəm. Qırmızı rəngdə olan qovluq mənim dərs zamanı istifadə etdiyim şeydir, qovluqdur. Və məsəl üçün bunun içində informatika, burada da dərsdər, məsələn apturientlər üçün, magistrlər üçün, dövlət qulluqları üçün, miq imtahanına hazırlaşanlar üçün hər şeyim burdadır da, hər şeyim burdadır və gündə 3 dəfə, 4 dəfə bura girib burda nəsə götürməli oluram məcburən. Hər dəfsə bura daxil oluram. Mən burada olan sənədlər üçün çox əziyyət çəkmişəm. Mən istəyirəm ki, onlar itbat olmasınlar. Ona görə onları D-də saxlamışam. Amma hər dəfə D-yə girmək də istəmirəm. İş masasında axı olan şeylər də səddədir. Hər dəfə D-yə girmək istəmirəm. Ona görə bunun bir qısa yolunu yaratmışam burada. Yəni əslində nə baş verir? Baxın, Bunun üzərinə klikləyəndə avtomatik olaraq bu gedir D diskinə, buradan D diskinə getdiyini görə bilərsiniz. Və həmin sənədin orijinalını, həmin faylın orijinalını açır. Yəni qısa yolun məqsədi, mahiyyəti obyektin orijinalını tapıb çağırmaqdır. Normalda qısa yolun içi yoxdur. Bəzən deyirlər, e, bax gör bunun içində nə var. Bu üstünə ox şəkli var, bunun içi yoxdur. Bəs bunun üstünə vura nə olur? Bunun orijinalı açılır. Orijinali hardadır? Burdan görə bilərsiniz. D-nin içində D diskindədir. Orijinali D diskindədir. Və bunu mütləq yadda saxlayın. Həm faylların, gördüyünüz kimi, həm də qovluqların qısa yolunu yaratmağımız mümkündür. Bu da belə. E, qısa yolun mahiyyəti ilə bağlı yaradılma formalarını göstərəcəm. Mahiyyəti ilə bağlı nəsə anlaşılmayan bir şey varsa deyim. fayllar və qovluqlar arasında bir dənə önəmli fərq var. Faylların uzantısı olur. Qovluqların uzantısı olmur. Amma bütün növ obyektlərin qısa yolları LNK uzantısına malik olurlar. Link uzantısına malik olurlar. İndi mən sizə göstərmək istəyirəm qısa yolların yaradılma formalarını, qısa yolları hansı şəkillərdə yarada bilərik. Deməli, Microsoft proqramını işə saldım ki, hər şey daha rahat şəkildə görəsiz. İndi Gəlin başlayaq. Bax, burada olan Windows 10 adında faylımın qısa yolunu yaratmaq istəyirəm. Necə yarada bilərəm? Başlayaq. Bunun üzərinə mausun sağ düyməsinə vururam. Açılan kontekst menyuda aşağılarda Create Shortcut düyməsi var. Bu komandanı icra elədiyimiz anda obyektin qısa yolu artıq onun olduğu yerdə yaranmış olacaq. Bu qısa yolu siz də Delete düyməsi vasitəsilə bundan sonra keçirəm növbəti üsulma. Deməli, obyektin üzərində mausun sağ düyməsini vururam, send to-ya gəlirəm və burdan desktop create shortcut komandasını icra edirəm. Bu da qısa yol yaradır, amma harda? İş masasında, desktopda. Və bu komandanı icra elədiyimiz anda artıq yenə də obyektimizin qısa yolu yaranmış olacaq iş masasında. Bu da belə. Bunu da yada saxlayırıq və bu qısa yolda delit düyməsi vasitəsilə silirəm. Davam edirik. Obyektin üzərində mausun sağ düyməsinə vururam və copy, kopyala deyirəm, control D və ya klavyaturadan. Kopyala komandasından sonra hər hansı bir yerə gedirəm, iş masası, başqa bir qovluğun içi fərqi yoxdur. Və bundan sonra bax bir var yapışdır, control V. Bir də var paste shortcut, qısa yolnu yapışdır. Qısa yolnu yapışdırdı. Yəni əgər olsaq, yenə də bu obyektin qısa yolu yaranmış olacaq. Yenə də bunu da delete vasitəsilə silirəm və növbəti keçirik əməliyatımıza. Deməli bunu sola doğru çəkirəm. İkinci bir qolluğa çəcəm parallel şəkildə burdan göstərmək istəyirəm. Obyekti mausun sol düyməsi ilə tuturam sol düyməsi ilə. Mausa da baxsaq görəcəksiniz, gətirəm başqa bir məkana. Klaviaturadan alt düyməsini sıxıram bu zaman. Alt düyməsi. Və mausun sol düyməsini buraxıram. Bu zaman obyektimizin qısa yolu yeni çəkib gətirdiyimiz yerdə yaranacaq. Yenə baxın, sağ düymə və delete düyməsini silin bir dənə göstərməyin şeyisə. Deməli, obyekti tutub sol düymə ilə bir yerdən başqa bir yerə aparanda klaviaturadan alt düyməsini sıxıram. Alt. Və mausun sol düyməsini buraxıram. Bunu bəzən evdə praktik elib, sonra deyirlər ki, işləmir. Niyə işləmir? Çünki əvvəlcə mausun düyməsini buraxıb, sonra alt düyməsini buraxmalısınız. Tərsini eləyirlər. Altı buraxıb, sonra maus düyməsini buraxırlar. Yəni birinci sol düyməni buraxın, sonra əlinizi klaviaturadan çəkin. İndi keçirik digər məsələyə. Yenə mausu sol düyməsini obyektə tuturam. Hər hansı bir yerə çəkirəm onu. Amma çəkən zaman klaviaturadan Control və Shift düymələrindən ikisini bir yerdə, Control-dan Shift-in ikisini bir yerdə sıxıram və buraxıram. Pelaninan yenə də obyektin qısa yolu yaratmış oluram. İndi siz mausun şəklinə baxın. Bax sol düyməni vuranda sol tərəfdəki düymə görünür. Sağı vuranda sağ tərəfdəki düymə gördüyünüz kimi işıqlanır və bir də ortada təkər var, onda fıradaanda təkər elə işıqlanır önə və arxıya doğru. İndi mən növbəti əməliyyatı mausun sağ düyməsi vasitəsilə həyata keçirəcəm. Deməli, mausun sağ düyməsi ilə obyekt suram. Gətirəm digər məkana və sağduy məni buraxıraq. Bu zaman bir dənə menyu açılır. Deyir ki, bunun arxivini yarat, kopyala, bura kopyasını gətir, özünü gətir təzə yerə. Qısa yolunu yarat və cancel, yəni əlim təsadüfən dəyib tutaq ki, ləğv elə. Burdan da create shortcut here desəsəz, obyektin yeni məkanda qısa yolu yaranmış olacaq. Bu tip şeyləri a videodan baxmaq və ya oxumaq o qədər də effektiv deyil. Bunları praktika eləyəsi olsasız daha rahat yadınızda qalacaq. Kitabda cədvəl formatında onsuz da verilib. Cədvəldən baxa bilərsiz. Hər bir mövzuya aid videolar da var. O videoları da əlavə olaraq baxmaq lazımdır və belə olan halda yəqin ki daha yaxşı hər şey olacaq. İndi paraqraf 8.4 File Explorer File Explorer-in bağlı olan hissə uzundur. Bunun videosu da var. Eee, mən indi yenə məntiq olan hissələri sizə izah eləyəcəm. Siz yenə deyirəm, kitabdakı videoya baxın və əlavə olaraq mən burada kitabda yerləşdirmişəm məsələn, klaviatura qısa yolları və s. ilə bağlı nəyi necə həll etmək olar, klaviatura əmrini necə etmək olar. Bunlara da diqqət etmək lazımdır hər ehtimala qarşı. İndi Bu File Explorer, fayl balatısı nədir, nə işə yarayır, nə üçün istifadə edirlər bundan? File Explorer faylların işləməsi üçün, qovluqdan digər qovluğa keçmək üçün lazım olan yerə sürətli keçmək üçün ötürü. Windows mühitində nəzarət olunmuş bir proqramdır və siz hər hansı bir qovluğu işə salanda, əslində arxa planda File Explorer işləməyə başlayır. Məsəl üçün belə basit bir əməliyyat deməli sizə. Vaq burda tutaq ki, e, desktop iş masasına keçmək istəyirsiniz və ya D diskə keçmək istəyirsiniz. Burdan C diskə keçmək istəyirsiniz. Klikləyib keçə bilərsiniz. Bax bu hərəkətləri təmin edən, bu aşağıdan açılıb yığılmaları təmin edən, lay və s və sair keçmək baxın. Bunu təmin edən əslində File Explorer proqramıdır və normalda siz Start menyudan və ya search hissəsindən File Explorer yazıb bunu app baxın, tətbiqdir, proqram deyil işə sala bilərsiz. Və bu proqramı işə salası olsaq görəcəksiniz ki, həqiqətən də bunun görünüşü qovluq pəncərələrinin görünüşünə bir-bir oxşardır. Burada adını görəcəksiniz File Explorer və burada Home, Share, View kimi artıq e, tablar da burada mövcuddur. Sol tərəfdə eynidir. Və gördüyünüz kimi burada e, çox istifadə olunan qovluqlar yerləşdirilib. E, Aşağıya tərəfə düşərsənsiz, burada recent file, son istifadə etdiyim 20 dənə fayl da də bura yerləşdirilib. Belə, bu şəkildə sürətli işləməkdən ötürü. Amma yenə deyirəm, File Explorer-i açmaqda belə ehtiyac yoxdur. Hər hansı bir qovloğa siz işə salanda File Explorer proqramı onsuz da işə düşür, fəaliyyətə başlayır. Yəni File Explorer-la bağlı vacib olan məsələlər. Bax bu yuxarı tərəf başlıq sətri adlanır. Başlıq sətrinin sağ tərəfində pəncərəni idarə etmək üçün düymələrimiz mövcuddur. X düyməsi Alt F4 və ya Ctrl W-də eləyə bilərsiniz bağlamaq üçündür. Bu, e, növbəti düyməmiz tam ekranı maximize, yəni tam ekranı böyütmək. Böyüdəndən sonra bunun adı dəyişir restore down şəklində düşür bunun adı və bunu təzədən vurası olsa siz əvvəlki ölçüyə bərpa edirsiniz. Minimize düyməsini bilirsiniz, aşağı yığır. Sol tərəfə doğru gedəndə bax bu hissə başlıq sətridir, buradan tutub belə hərəkət etdirə bilərsiniz. Sol tərəfə doğru gedəndə burada açdığınız qovluğun adını görürsüz. Dərs adında bir qovluqdur bu. Bunu açmışıq və dərslərin qolluğunun sol tərəfində yenə quick access tool var adlanan bir hissə var. Onda solunda qolluq işarəsi var. Deməli, necə ki, məsəl üçün baxın, Word proqramını açanda, hə bu Windows e, Word-ün köhnə versiyalarında da WV kimi burada Word-ü göstərən bir nişan çıxır. Windows onda da qolluğu e, göstərmək üçün nəzərə tutulmuş bir ikon bura qoyublar. Yəni bu, yəni qovluq pəncərəsi olduğunu göstərmək üçün nəzərdə tutulmuş bir ikondur və onun üzərinə vuraanda sol düymə ilə bir də menyu açılır. Bu menyuda restore, move, size, minimize, maximize, close kimi komandaları görürsüz. Restore bu balaca ölçü üçün bərpa etməkdir. Maximize isə tam ekranı böyütməkdir. Yəni bir az əvvəl elədiyimiz şeylər. Move size ölçüsünü və yerini dəyişməkdir. Onları artıq göstərmişəm. Bu move-dur. Bu da size. Bu. Belə. Sonra ə başqa nə var? Alt F4 bağlamaq, minimize, maximize. Və salam, bu komandalar açılır normalda. Başlıq sətrinə mausun sağ düyməsini vurmaqla da bu komandaları aça bilərsiz və ya Alt düyməsi ilə пробеl düyməsini, Alt və space düymələrini bir yerdə vuranda yenə də bax Alt və space. Bu menyunun açılmasını təmin eləyə bilərsiniz. Və indi gəlirik növbəti hissəyə. Bax bu hissədə, bu qeyd elədiyim yerdə bayaq dediyim kimi ə quick access toolbar yerləşir. Cəld müraciət paneli. Cəld müraciət panelində normalda properties və new folder ya obyektlərin xüsusiyyətlərinə baxmaq və yeni qovluq yaratmaq üçün 2 dənə düymə mövcuddur, gördüyünüz kimi. Və alt enter bu xüsusiyyətlərə baxmaq üçün qısa yoldur və control shift n yeni bir qovluq yaratmaq üçün qısa yoldur klaviaturadan, yəni bunları bu şəkildə icra eləyə bilərsiniz. Həmçinin gəlib buradan, məsələn, andora edo delete düyməsini bura qoymaq istəyirəm. Delete-in qabına işarə oyası olsa, delete düyməsi də bura çıxacaq. Hər hansı bir obyekti seçəndə artıq bu düymə aktivləşəcək və delete komandası vasitəsilə ə, obyekti silə bilərsiniz. Control D klaviaturadan. Klaviaturadan həm delete, həm də control D-ni vurub bu komandanı icra eləyə bilərsiniz. Və delete-in qabında tiki işarəni götürərsə olsanız, artıq həmin əməliyyat dələh olunacaq və Aşağı tərəfə düşəsə şo bilo zeribondur. Lentin altında göstər. Lent nədir? Lent anlayışı nədir? Windows əməliyyat sistemində və Office proqramlarının 2007-ci ildən etibarən istehsal olunan versiyalarında düymələrin yerləşdiyi bir ərazi var. Hal-hazırda həmin ərazini işarəliyirəm. Bax bu ərazi adlanır ribbon, lent, lent. Və bu lenti Lentin aşağısına cəlt müraciət panelini bax bu şəkildə yerləşdirə bilərsiniz düşə aşağı tərəfə. Və bura düşəndən sonra artıq komandan adı dəyişir. Bu dəfə də lentin üstünə yerləşdirir. Təzədən əvvəlki yerinə qaytarmaqdan ötürü bu komandanı icra edə bilərsiniz. Növbəti komandamız minimize ribbon komandasıdır. Lenti minimallaşdırmaq, lenti yığmaqdan ötürü bu komandadan istifadə edə bilərsiniz və yenə bura gəlib minimizer ribbon-ın qabağındakı tiki işarəni götürəsənsiz lent əvvəlki formatına qaydacaq. Və sağ tərəfə doğru gəlsənsiz, burada bir dənə çıxıntı var. Minimizer ribbon və gördüyünüz kimi klaviaturadan control F1. Və bu control F1 və ya bu düyməni belə klikləməklə lenti yığa və ya açıb bilərsiz əgər lazımdaysa yığa bilərsiz təbii ki. Sağ tərəfdə olan üzərində sual işarəsi görünən düymə isə help düyməsidir. Kömək almaq üçün klavyaturadan F1 düyməsini sıxa bilərsiniz. Bunları belə yadda saxlayın, F1 və Control F1 qonşudlar. Hə, indi gəlirik bura. File. File menyusu, Home, Share və View lent tabları. File. File-in içində müxtəlif komandalar yerləşir. Open new window, hər hansı bir qovluğu yeni pəncərədə açmaqdan öyrədür. Open Microsoft PowerShell PowerShell kodlarını işlətmək üçün nəzərdə tutulmuş bir pəncərəyə keçir. O biraz dərin əməliyyatlardır. Options ə, xüsusiyyətlər qovluğun xüsusiyyətlərini dəyişmək üçün nəzərdə tutulub. Məsələn, bunun üzərinə vura bilərsiniz, bir pəncərə açılacaq və burada müxtəlif əməliyyatlar icra edə bilərsiniz. Məsəl üçün, double click eləyəndə qovluqlar açılsın və ya təşqiqlə açılsın, yaxud da qovluqlar İçisə qoluğun daxilinə keçilsin və ya qolluq yeni pəncərədə açılsın kimi xüsusiyyətləri burdan dəyişməyiniz mümkündür. Aşağı tərəfdə help yerləşir, kömək və close bu iksi düyməsə, bağlamaq. Bu da belə. Home, share və view lent tabları, bu tablar hələ ki qalsın, pəncərənin hissələrindən danışaq, sonra ora qaydayarıq. Deməli, burada gördüyünüz kimi 4 dənə düymə yerləşir. Bu düymələrdən ikisi back və forward düymələridir. Hər hansısa bir qolluq izə üzərində hərəkət edəyəsə, qolluqdan digər qoluğa keçəsənsə, hərəkət edəndən sonra bu back düyməsi artıq gördüyünüz kimi aktivləşir və back düyməsinin üzərinə vurmaqla geri qayıda bilərsiniz bir addım geri, bir addım geri bu şəkildə. Və forward düyməsi isə getdiyiniz yerə təzənlə sizi aparmaq üçün irəliyə doğru hərəkət etmək üçün istifadə eləyə biləcəyiniz bir düymədir. Bir də burada baş aşağı bir düymə görürsüz, bu recent sonuncu bölmələri, sonuncu hissələri bizə göstərir. Bunun üzərinə vurasolsaz, baxdığınız qovluqların siyahısı çıxacaq və bunların üzərinə klikləyib birbaşa lazım olan qovluğa keçə bilərsiniz. Əgər çox qovluq üzərində hərəkət eləməyəsənsiz, bu siyahı da uzun olur və rahat bir şəkildə əvvəllər bu yaxında daha doğrusu da girib çıxdığınız qovluqlara fərzdən daxil ola bilərsiniz, çıxa bilərsiniz. Və növbəti düyməmiz up to bir üst səviyyə qovluğa qalxmaq deməkdir. Məsəl üçün baxın, bunu qoy təmizləyək. Başpo desk qovluğu iş masasında yerləşir. Desktop qovluğunun içində yerləşir. Dəsk qovluğuna keçəndən sonra burada üst yuxarıya doğru e, dayanan oxun üstünə vurasolsaz, sizi aparacaq desktop qovluğuna. Yəni cari qovluq nəyin içindədirsə, onu aparır sizi qısacası. Bu da belə, amma məsələn birbaşa gəlib bunu açasolsaz, back və forward düymələri passivdir gördüyünüz kimi. Bunun tərəfdə e, Ünvan sətri dediyimiz, adres bar dediyimiz hissə yerləşir. Bu bizə harda olduğumuzu göstərir. Hal-hazırda baxın, dəst qovluğunun iş masasından birbaşa açdığıma görə sadəcə burada dərs yazır. Amma bura klik eləyəsəlsəz, C users admin desktop dərs. Baxdığımız klassik yazılış forması artıq bizi qarşılayacaq. Bu da ünvan sətri idi. Ünvan sətrinin qarşı tərəfində search bölməsi yerləşir axtarış bölməsi. Axtarış bölməsində faylların adlarını və ya adların bir hissəsini yazaraq axtara bilərsiniz. Məsəl üçün win yazdım və axtardım. Win-dən başlayan Windowslar, Windowsa aid nə varsa, gördüyünüz kimi hamısı çıxdı. Bu zaman search adında yeni bir tab açılır, yeni bir lent tabı açılır və axtarışın nəticələrini bağlamaq, axtarışı ləğv etməkdən ötürü, nəticələrdən çıxmaqdan ötürü burdakı x-i vura bilərsiniz. Beləliklə də axtarış rejimindən çıxmış olacaqsınız. Obyektlərin yerləşdiyi hissə adlanır work area. Work area-nın sağ aşağı tərəfində obyektlərin görünüşünü dəyişmək üçün 2 dənə əsas düyməmiz yerləşir. Başqa görünüş düymələrimiz də var. Bu obyektləri siyahı şəklində, details detalları ilə birlikdə göstərmək üçün və ya böyük şəkildə ikonlarla göstərmək üçün istifadə edə biləcəyiniz düymədir və ə sağ tərəfdə data opsu yanlış dedim sol tərəfdə ə, navigation panel navigator paneli hərəkət paneli yerləşir bu da burada ki obyektlərin üzərinə klikləyib bir yerdən başqa bir yerə keçmək üçün ötrüdür həmçinin qovloğun sol aşağı tərəfinə baxasolsanız burada obyektlərin sayı da bizə göstərilib yəni normalda obyektləri o qədər çox deyilsə siz bunları belə, belə saya bilərsiniz amma bəzi hallarda məsələn qovloğun ölçüsü balaca olanda və yaxud da qovluq standartlı obyektlər çox olanda onları saymaq mümkün olmur və bu zaman bura baxıb obyektlərin sayını görməyiniz mümkündür. Həmçinin qeyd etdiyiniz obyektlər, onların sayı haqqında məlumat, onların həcmi haqqında ki məlumatları da qovluğun aşağı hissəsindən görə bilərsiz. Burada da bu qovluğun hissələri ilə bağlı gördüyünüz kimi vəziyyət sətri, status pəndi aşağı hissə. Burada məlumatlar verilir, hansı hissə, adı nədir və s. bu haqqında məlumatları elə kitabdan da oxuya bilərsiniz. Və ə, indi keçirik çox-çox, çox-çox önəmli bəzi anlayışlara. Deməli, bu qeyd elədiyim hissə adlanır navigator paneli. Navigator panelində diqqət etməli olduğumuz çox vacib bəzi məsələlər mövcuddur. Nədir bu məsələlər? İndi baxın, burada quick access adında bir də bölmə var. İlk öncə bunun nə olduğuna baxaq. Bax bunun qabağında üstbucaq var. Daha doğrusu bu bucaq işarəsi böyükdür işarəsi var. Bunun üzərinə böyükdür işarəsinə üstünə vuraanda quick accessin tərkibi aşağıdan açılır. Burada gördüyünüz kimi desktop, downloads, document və pictures var, şəkillər var və bunların qabında pin işarəsi var. Yəni əməliyyat sistemi özü bunları bura qoyub. Bir də dərs info online dərs, video və testlərin linkləri adında başqa qolluqlar da burada görürsüz. Bunlar niyə var? Bax bunlar mənim testləs -test istifadə etdiyim obyektlərdir lazım olanda sürətli bir şəkildə onları tapa bilim deyə Windows özü bu quick access, yəni sürətli keçidin içinə bunları əlavə eləyib. Yəni siz nədən çox istifadə edirsinizsə, onları bura əlavə eləyir. Bu arada hər hansı bir obyekti seçib pin to quick access deyərək siz özünüz də bura əlavə eləyə bilərsiniz ki, bunun içinə pinlənsin, sancaqlansın. Və təzədən baxın, bu bucaq işarəsi əgər keçidin tərkibi aşağıdan açılıbsa, bucaq işarəsi də aşağıya doğru oxşar əs aşağıya doğru yönəldir və təzədən bunun üzərinə vurub belə aça bilərsiniz. Yəni baxın, dispisinin qabanda da bu böyükdür ya da bucaq işarəsi var və bunun üzərinə belə vurmaqla tərkibini aça bilərsiniz və təzədən vurub yığa bilərsiniz. Bu belə. Burada çox önəmli bir nələri var, çox vacib bir dənə məsələ var. Nədir bu məsələ? Baxın, bu üçbucağın üstünə vurmaqla obyektin üstünə vurmaq fərqlidir. Üçbucağın üstünə vuraanda onun tərkibi aşağıdan açılır. Obyektin üstünə vuraanda isə onun tərkibi sağ tərəfdə açılır. Budur model suallar da var. Naviqator panelində hər hansı bir obyektin üzərinə vursaz onun tərkibi sağdan açılır. Onun qabağındakı böyütür işarəsinin üstünə vurası olsanız onun tərkibi aşağıdan açılır. Aşağıda məncədir. Burda bir dəyən bək eləyək və keçirik növbəti bir məsələyə. Bax, diskpisinin bucağının üstünə vururam və aşağıya doğru düşürəm. Burada C və D disklərini görürsüz. D diskinin də bucağının üstünə vururam və indi nə baş verdi baxın. Diskpisinin içində C və D və D-nin də bucağına baxın açılıb onda artıq tərkibini biz aşağı tərəfdən görə bilirik. Məsəl üçün bura baxasınız, burdakı bəzi obyektlərin qarşısında bucaq işarəsi, bəzi qolluqların qarşısında bucaq işarəsi var, bəzilərinin qarşısında isə bucaq işarəsi yoxdur. Bu qarşısında bucaq işarəsi olanların içində ən az 1 dənə, ən az 1 dənə qolluq var. Məsəl üçün bax bunun içinə keçək, burada gördüyünüz kimi artıq bucaqlar mövcuddur. Geri qayıdaq, məsəl üçün bunun içinə keçək, burada heç bir şey yoxdur ə e, fayl ola bilər. Fayl ola bilər. Faylın olmasın bir əhəmiyyəti yoxdur. E, amma ki qovluqlar və ya qovluq yoxdursa, o zaman bucaq işarəsi olmayacaq. Yəni misal üçün baxın, e, burada nəyin belə qarşısında bucaq işarəsini görürsüzsə, bu o demək ki, onların içində ən az bir qovluq mövcuddur bunda. Yadda saxlayırıq və naviqator paneli haqqında bu qədər. Buranı da təmizlədik və qaydırırıq tablara. Tablarlar haqqında izah kitabda ayrı-ayrılıqda verilib. Mən indi sürətli şəkildə bunların üzərindən keçirəm və xüsusilə mantiqi önəmdəş olan hissələrə toxunacağam. Pin to quick access haqqında bayaq danışdım. Bunu hər hansı bir qolluğu seçib, hər hansı bir obyekti seçib bura atmaq üçün istifadə edə bilərsiz. Clipboard mübadilə bufferi adlanan bir hissədir ümumiyyətlə. Burada copy, yəni obyekti kopyalar, paste yapıştır, kəs, Ctrl Ctrl kopyala, paste yapışdır, kəs, control x. Control z kopyalamaq, control x kəsməkdir və qısa yolunu ə yapışdır kimi komandalarımız var ki, bunları bayaq tədbi qələdi əslində. Və bir də copy paste var burada. Bu nədir? Bu yolunu kopyala deməkdir. Yəni bayaq faylın tam adına baxırdıq, sağ düymə vururduq, properties-ə keçirdik, burdan baxırdıq, məsələn. Bax indi bu obyekti seçsək və yolunu kopyala desək, bunu a, səhv şeyə vurdum, ə, qısa yolunu yapışdırı vurdum. Bunun qısa yolunu silim. Obyekti seçirəm və yolu kopyala deyirəm. İndi yolu mübadilə bu fərqə kopyala. Belə bir vaxt belə bura yapışdıraq. Ctrl V deyib bura yapışdırıram. Bax, budur. Dırnağın içində gətirdi belə C users və s. bax. Söhbət bununla gedir, yəni. Bunda bildik, gəlirik organize hissəsinə. Hər hansı seçilmiş obyekti köçürmək, move, yerini dəyişmək, kopy, kopyasını göndərmək. Move yerini dəyişmək ilə kopyasını göndərməyi mütləq şəkildə bir-birindən ayırmalısınız. Bax, move deyəndə, yəni bu obyekti burdan götürüb başqa bir yerə aparıb qoymaq, burada olmayacaq artıq. Nə bu nəzərdə tutulur. Copy deyəndə burdakinin bir kopyasını başqa bir yerə aparmaq nəzərdə tutulur. Məsələn, Windows onunu burdan seçib move to move to hissəsindən gəlib, məsələn, dərs bunun üstünə vurası olsam, dərs qovluğunun içinə aparb atacaq onu. Özünü. Amma copy to-dan gəlib dərs qovluğunun üstünə və ya başqa bir qovluğun üzərinə vurası olsam, e, bu burada qalacaq, bunun kopyasını aparacaq ora. Bunu da yadda saxlayırsınız və yenə seçilmiş obyektdən ötürü delete komandasını icra eləyə bilərsiniz. Bu Ctrl+Delete və ya klavyaturanı Delete ilə icra oluna bilər. Delete komandasını icra eləyəndə Delete file adında bir dialoq pəncərəsi açılır. Recycle Bin-ə bu obyekti atıb atmamaq, atıb istəyib istəmədiyimizi bizdən soruşur və Yes komandasını icra etsək onu karzinəyə atacaq. Burada karzinənin üzərinə mausunuzu sağ düyməsini vurduqdan sonra açılan kontekst menyuda Empty Recycle Bin komandasının yerinə yetirəsi olsaq Bu karzinanın boşaldılmasıdır və 46-da obyekt var. Yes deyəsə olsaz bu obyektlər birdəfəlik silinəcək və onları geri qaytarmaq üçün bir şansınız da olmayacaq. Ee, i̇ndi gəlin bu obyekti seçək və hətta e, yeni bir qolluq yaradaq və bu qolun adında məsələn fff qoydum belə bir ad. Bunu seçirəm və gəlirəm delete komandasını icra eləyirəm və karzinaya burada karzinanın səbətinin şəkli də var. Yes tətbiq eləyirəm. Bundan sonra bunu karzinaya atır. Karzinanın tərkibinə keçirəm və bu obyekti burada görürəm. Və deməli, obyektin üzərində mausun sağ düyməsini vurub açılan kontekst menyusundan da restore desəm, əvvəl olduğu yerə onu bərpa etmiş olacağıq. Və gördünüz kimi gəldi öz yerinə. Amma silməyin başqa bir formatı da var. Bir dəfəlik silmək bu klavyaturanin shift delete komandası ilə həyata keçirilir. Yəni obyekti obyektdən sonra Shift Delete düyəsi olsaq bu zaman Delete folder adına bir pəncərə yenə açılacaq dialoq pəncərəsi. Amma bu dəfə burada kəzininin şəkli olmayacaq və obyektin üstünə X qoyubdur ki, bir dəfəlik silmək istəyirsiniz. Yəni burada Yes deysə olsaq həmin obyekt bir dəfəlik silinəcək, kəziniyə düşməyəcək, ona görə də onun bərpa edilməsi də mümkün olmayacaq və ə, normalda biz obyektləri silmək istəndə dialoq pəncərəsi çıxır, yəni təsadüfən silinmələrinin qarşısını almaqdan ötürü və bura baxasınız, bu silməklə bağlı dialoq pəncərəsini şou göstərib göstərməməyi bizdən soruşur. Çalışın ki, burada tik olsun işarə olsun. Çünki səhvən silinmələr ə, başımıza bəla ola bilər. Rename haqqında danışmışdıq. New hissəsinə yeni bir qolluq yaratmaq, müxtəlif obyektlər yaratmaq üçün buralardan istifadə edə bilərsiz. Və as e access asan müraciətlə ötürü obyektləri hər hansı bir yerə ata bilərsiz. Open hissəsində obyektləri açmaqdan ötürü e müxtəlif komandalar istifadə oluna bilər. Məsəl üçün hər hansı bir sənədi seçib properties deyib xüsusiyyətlərinə baxa bilərsiniz. Open, open-un üzərinə vurası olsanız notepad-da açılacaq, amma bu mətn sənədi delsə deyir ki Word, WordPad kimi digər mətn proqramlarında da bunu aça bilərsiniz. Add açıp edit daha doğrusu, açıp dəyişdirmək deməkdir. Sənədi açıp üzərində dəyişikliklər edə bilərsiniz. History tarixçəyə baxmaq üçün istifadə olunur, yəni daha əvvəl bu sənəd üzərində nə dəyişikliklər etmişsiz və sair bunla bağlı məlumatları isə göstərməlidir ki, normalda fərdi kompüterlərdə bu işləmir. Select düyməsi klavyaturadan Control A vasitəsilə icra edəcəyiniz əməliyyatdır və bunu vurasa olsa bütün obyektlər seçiləcək. Select All düyməsi vasitəsilə bütün seçimləri ləğv edə bilərsiz. Bir də çox maraqlı bir dənə düyməmiz var, bu düşə bilər buna diqqət eləyin. Inverse Selection seçilmişi dəyiş. İndi baxın, bu 3 dənə PDF sənədini seçəndən sonra gəlib burdan Inverse Selection komandasını icra edəysənsiz, seçilmişlərlən seçilməmişlər yer dəyişir. Seçmədiklərimiz seçilir, digərləri isə qalır öz yerində. Və ya məsələn bu dəfə belə eləyək. Burda PDF-lərin hamısını, dördünü də seçdim və Inverse Selection Ağər bu şəkildə dəyişir. Bu da home. Share hissəsindən çox sürətli şəkildə keçirəm. Demək, hər hansı bir sənədi seçəndən sonra burdakı düymələr aktivləşəcək. Share-a paylaşmaq, e-mail ilə göndərmək, zip arxivini yaratmaq, burn to disk diska yazmaq, çap etmək, faksla göndərmək kimi burada xüsusiyyətləriniz var. Advanced Security yüksək səviyyəli təhlükəsizlik üçündür. Şəbəkələr şəbəkələrlə bağlı bir komandadır və Sharebiz hissəsində ə specific people ilə Alman bit bölmə var. Bu nə şeyə yarayır? Bu sənədi lokal şəbəkələrdə hansısa bir iş yoldaşınızla paylaşmaq üçündür. Giriş icazəsi vermək üçündür. Bunun üzərinə vurub iş yoldaşınızı siyahıdan belə axtarıb tapa bilərsiniz. Belə bir əməliyyatdır və remove access elçətanlığı, yəni icazələri ləğv etmək üçün istifadə edəcəyiniz düymədir. Və son olaraq gəldik bu review lent tabına. Pəncərəni biraz uzadacam. rahat görə bilək deyə. İndi View lent tabı. Deyəsən səhvən review dedim. View lent tabı. Sol tərəfdə navigation navigator panelini görürsünüz. Navigator panelinin üstünə vurasolsaz, burada elə navigator panelini aç-bağlamağın nötr hissənə görəcəksiniz. Aşağı tərəfdə qolluqları genişləndirmək, açmaq anlamına gələn ə, bir hissə var. Bunun üzərinə vurasolsaz, bu ha, yanlış dedim. Bu expand. Bu açıq olan biz istədiyimiz qovluğu gətirib atırıq bura. Dərs qovluğunu burada göstərmək üçündür. Bunu burdan yığışdıra bilərsiz və təzədən çıxaq bura, təzədən girək. Dərs qovluğunu yığışdırdıq oradan. Və ya burada show all folders deyir. Bu da demə biran geri qaydaq. Qovluqları belə aşağıya doğru göstərmək üçün istifadə olunan bir komandadır onda yığışdırıq və ən sonda show library. Librarysi göstər, librarysi burdadır. Və bunu belə burdan yanlış elədim. Yenə librarysi burdan göstərmə də deyə bilərsiz və ya göstər deyə bilərsiz. Library kitabxana ola, onlara kitabxanalar olaraq, kitab olaraq Azərbaycan dilində testlərdə verilir bunun adı. Deməli Microsoft firması bizim istifadə edə biləcəyimiz fayl tiplərini dörd əsas kateqoriyaya ayırıb: dokumentlər, musiqilər, şəkillər və videolar şəklində bəvlləri librarysinin içində ayrı-ayrı kateqoriyalar formasında verib. Yəni bizə deyir ki, sənətləri istəsən bura, musiqiləri bura, şəkilləri bura, videoları da bura ata bilərsən. Təbii ki, biz özümüz ayrı-ayrı qovluqlar yaradıb orada da ata bilərik. Bu məcburiyyət deyil, sadəcə bir təklifdir. Librarysinin tərkibini yadda saxlayın. Bununla bağlı suallar qarşımıza çıxa bilər. Və preview pane ön baxış panelidir ki, bunun üzərinə vuran da sağ tərəfə bir panel açılır. Amma gəlin belə edək də. Bax bu obyekti və ya tutaq ki, bu Python yazılan obyekti qeyd edirəm və preview ön baxış panelinin üzərinə vururam. Müəyyən bir müddət gözləməliyi üçün bunun içini açmağa çalışır. Bundan sonra gördüyünüz kimi bax bu sənədin tərkibini belə açmadan gözdən keçirmə imkanımız mövcud olur. Belə preview ön baxış. Sənədi açmadan onun içində nə var, nə yox görürsüz. Və bunu bağladıq details təfərratlar. Yenə seçilmiş sənəd haqqında məlumatlar verir. Adı Python'dur. Document ə, Adobe Acrobat, yəni hansı proqrama aidddir, demək istəyir. Modifikasiya tarixi, ölçüsü, yadlma tarixi haqqında məlumatlar. Və digər sənədlərdə silsəcəssənsə, yenə həmin sənədlər haqqında məlumatlar orada əks olunacaq. Növbəti hissə layout hissəsidir. Layout üstəsindən istifadə eləyərək biz ə, pavloğun daxilində iş sahəsində olan sənədlərin görünüş formasını nizamlaya bilərik. İndi onları göstərim mən sizə. Baxın extra large, large, medium, small, list, details, tiles, content olaraq. Və bu son 3 sənəsi demin model suallarında var. Details. Buna fikir verəsəlsəz, details formatında daha çox parametr bizə göstərilir və bir cədvəl kimi bizim e, qarşımızda artıq görünür. Sənədlər və onlar haqqındaki məlumatlar. Tays, sol tərəfdə obyektlərin özü, sağ tərəfdə isə onlar haqqındaki məlumatlar. Kontent isə məzmun e, deməkdir və obyektlər bir-birlərindən nazik xətlər ilə ayrılır. Bunları hər ehtimala qarşı vizual burdalayıb göz yaddaşınızda saxlamağa çalışın. Və görünüş rejimləri ilə bağlı sağ tərəfdə müəyyən izammalar var. Məsələn, burada e, sort by sort by Salam axşamlar. Məsələn, ada görə obyektlər düzə bilərsiz, modifikasiya tərifinə görə, tipinə görə, ölçüsünə görə və s. A, qruplaşdıra bilərsiz. Məsələn, adı bir-birinə oxşar olanları, eyni hərflə başlayanları bir yerə yığ, tipi və ya eyni olanları qruplaşdır, bir yerə yığ və s. Add columns və size all columns to fit komandaları details görünüş istifadəçisinə aiddir. Məsələn, burada baxın, name, data, modify, type, size kimi e, hissələr var, parametrlər var. Məsələn, created yaradılma tarixində tutaq ki, bura götürüb əlavə eləyə bilərsiz və ya onu oradan çıxarda bilərsiz. Sütunların ölçülərini də sabitləmək üçün bu düymədən istifadə edə bilərsiz. Və yenə burdan large icons-a qayıdaq. Show height hissəsinə gəldik. Deməli, obyektləri bax belə qeyd eləyəndə, tutaq ki, bu obyekti qeyd eləyəndən sonra başqa obyektləri də qeyd eləmək istəyiriksə, adi halda Kontrol düyməsini sıxıb o bir səbektlərinə üzərlə klikləyirdik. Amma kontrolsuz da bunu həll etmək olar. Necə? Bax, gate etmə qutuları. Bunu aktivləşdirirsiniz. Bundan sonra baxın, obyektlərin belə sol küncündə belə qutucuqlar meydana olur. Bu qutulara belə tik qoymaqla obyektləri rahat bir şəkildə seçə bilərsiniz. Belə. E, buradan işarəni götürəndə də bu qutular artıq ləğv olur. File name existing bu e, faylın ad genişlənməsini göstərir. Məsələn bu Python faylıdır, bu uzantısı PDF-dir. Tamam, mən onu görmürəm. Əgər bura işarə qoyası olsaz, faylların ad uzantılarını da bizə göstərəcək. Aa, e, bu iki zədilmiş obyektlərin, iki zədilmiş obyektləri göstərir. Gəlin burdan bir tiki götürək və Python obyektinin üzərinə mausun sağ düyməsini vururam. Properties deyirəm. Properties-dən sonra atributlar bölməsindən ə, hidden cisli atributunu aktivləşdirib OK düyməsini vururam. Python fikirlərim. Getdi, yoxdartıq. Yoxdur. Artıq onu ə, görə bilmirik və geri qaytarmaq üçün burada hidden items bölməsinə işarə qoyuruq. Bundan sonra gizlədilmiş obyektlər solğun bir formada artıq burada görünür. Rəngləri müqayisəleyin. Bax bu solğundur. Bunun üzərinə sağ düyməyə vurub, properties deyəsi olsa siz və buradan gizli atributunu götürüb təzədən OK düyməsinə vursanız, rəngi özünə qaydalacaq. Elə burdakı hide selected items düyməsi vasitəsilə yenə obyekti gizlədə bilərsiniz və ya gizlətməyə bilərsiniz. Və sağ tərəfdəki options düyməsindən istifadə edib pəncərəyə ilə bağlı nizamlamaları dəyişdirə bilərsiniz. Ki bu pəncərə vizual olaraq faylda da sizə göstərmişdim. burcanda əmin pəncərənə açmağınız mümkündür. Belə bu artıq fayl təqibləp pəncərəsi, fayl explorer pəncərəsi haqqındakı məlumatlar idi. Kitabda şəkillər, izahlar, görünüş rejimləri, qısa yollar və s. var bu mövzunu mütləq kitabdan da oxumaq, öyrənmək lazımdır. Artıq burada saxlayırıq. Bir də siz mənə gələn dərs xatırladarsınız ki, paraqraf 8.5-də qalmışıq. Və mövzunu oxuyanda, öyrənəndə yenə deyirəm, bu video biraz daha mantiqi formada nəsə izah eləməkdən ötürüdür. Siz daha çox kitabda olan QR kodlarla olan videolara baxın və mütləq şəkildə kitabdan da oxuyun. O formada daha yaxşı nəticə əldə etmək olar və özünüzü riskə atmamış olarsınız. Gəncəfədə mənə xatırladarsınız ki, paraqraf 8.5-dən başlamalıyıq və əgər keçdiyimiz hissələri tam yaxşı öyrənə bilsəzs davam eləyin, dayanmayın. Quark kodların o bir hissələrdə baxın. Əgər əlavə boş vaxtınız var, ofis proqramlarına baxın. Yəni ofis proqramlarına və Windows 10-da material biraz çoxdur. Ona görə əvvəlcədən baxmağınız daha məqsədə uyğun olar. İndi videonu saxlayıram. Sonra yenə kimin sualı nəsə anlaşılmayan bir şey varsa, müzakirə eləyəcəyik.